Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi əziz qardaşlar. Bu gün iyun ayının 18-i 2025-ci il. Buyurun baxın, bax belə iki baş mal satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu simental inək mal sahibinin dediyinə görə təzə doğub, üçüncü qarına doğub, erkək balalıdır. Südü səhər axşam hal-hazırda 13-14 litr, qiyməti 3300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, sakit quzu kimi maldır. Mal da göz qabağındadır. Kim almaq istəyirsə gedib yerində də sağıb, yoxlayıb ala bilər. Uzaq bölgələrə də mal sahibindən danışsaz çatdırılması var. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdən mal sahibinin dediyinə görə 4 aylıq boğazdı 3-cü qarına. Hal-hazırda südü səhər axşam 17-18 litr balası sağılır. Qiyməti 2500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Təmiz İvanovka cinsidir gördüyünüz kimi. Mal da göz qabağındadır da. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Ünvan Cəlilabad rayonu. Üçüncü qarına 4 aylıq boğazdı. Hal-hazırda balasız satılır. Südü səhər axşam 17-18 litr. Qiyməti 2500 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri olacaq.